Ey asanlıq yaradan, asanlıq yarad. Rabbi yəssir, asanlaşdır. Biz bilirsən nə istədik? Yəni Allah mənim gücümü çoxalt. Çoxalt ki, bu həyatda ağır-ağır sınaqlar, ağır-ağır məsələlər, ağır-ağır göstərişlər mənə yüngül gəlsin, asan gəlsin, şirin gəlsin. Bir ayə var Ə'la surəsində. Səbbih ismə rabbikəl ə'la əlləzi xələqə fəsəvva. Gəlir bir yerdə deyir və nüyəssirukə lil yusra. Peyğəmbər, biz səni asanlaşdırdıq. Sözə bax, biz səni asanlaşdırdıq. Demir ha, işləri sənin üçün asanlaşdırdıq. Buyurur, sənin özünü asanlaşdırdıq. Sənin özünü asanlaşdırdıq, yəni nə? Ya Peyğəmbər, sənə elə güc verdi ki, o güclü məsələləri, güclü hökmləri sən rahat qəbul eləyəsən. Kaş Allah bizi də asanlaşdırardı. Biz amma gözləyirik ki, Allah işi bizim üçün asanlaşdırsın. Yox. Bəli, o asan işlər də var. Namaz kimi, halal-haram kimi, dəstəmaz kimi, paçlıq məsələləri kimi. Onlar asandır. Amma bəzən elə çətin məsələlər var ki, dinin özündə, həyatın özündə. Onlar asanlaşmayacaq. İnsan böyüməyincə onlar asanlaşmayacaq. İnsan böyüməlidir ki, onlar asanlaşsın. Demir, ya Peyğəmbər, işi sənin üçün asanlaşdırdıq. Buyurur, səni iş üçün asanlaşdırdıq. Çünki iş o qədər ağırdır ki, sən gərək asanlaşasan. Necə? Yəni böyüyəsən ki, iş asanlaşsın. Quran-ı Kərim məntiqində hidayətin nişanəsi var. Hidayətin nişanəsi. Hardan bilərəm ki, mən hidayət olmuşam, yoxsa yox? Nişanı nədir, əlaməti nədir? Quran-ı Kərim buyurur ki, insanın tutumunun çoxalması, mənəviyyatının güclənməsi, böyük ruha sahib olması, böyük ürəyə sahib olması. Bax, o insanın hidayətinin nişanəsidir. Ən'am surəsi 125-ci ayət buyurur ki, Bismillahirrahmanirrahim. Fəmən yuridillah ən yəhdiyə. Hər kəs ki, Allah onun hidayətini istəyir, Allah birinin hidayətini istəyirsə, neynər onun üçün? Bu işi görər. Yəşrəh sadrahu lil-İslam. İslam üçün, din üçün onun sinəsini genişləndirər. Demir ha, dini onun üçün asan tutar. Deyir, din üçün onun ürəyin genişləndirər. Yəni, gücün artırar ki, dində insana ağır gələn şeylər ona asan gəlsin. Və mən yurid ən yuzilləhu, hər kəsin ki, Allah zəlalətin istəsə. Ki, istəmir də Allah bu hidayət olsun. İstəyir zəlalətə düşsün. Əlbəttə, Allahın istəyi bizim istəyimizə bağlıdır. İnsan bir yerə çatdırır özün ki, Allah onun üçün bunu istəyir. Bəzən də insan özün bir yerə çatdırır ki, Allah insan üçün hidayət istəyir. Allah bizə ləyaqət versin ki, Allah bizim üçün həmişə hidayət istəsin. Və mən yuridən yuzilləhu, bir kəsin zəlalətini istəsə, onun üçün neynər? Yəcəl sadrəhu zayyiqən, onun sinəsini daraldar. Yəni, tutumun zəif, onu cılız insan eləyər, balaca insan eləyər. Ürəyin genişlənməsi, yəni nə? Ürəyin genişlənməsi, baxın, insanın dərki var, şuuru var, insan baxışı var. Bəli, insanın baxışın dərinləşdirər. İnsanın dərkin, fəhmin, anlama qabiliyyətin dərinləşdirər. İnsan daha yaxşı eşidər, daha yaxşı düşünər, daha yaxşı anlayar və daha yaxşı başa düşər. Bəli, bu zaman o hidayət olar. İnsanın görmə, baxma qabiliyyəti, fəhm qabiliyyəti daha dərinləşər. Bəli, bu zaman onun sinəsi açılmış olar. Və açılanda bütün məsələlər ona asan gələcək. Allah sinəni açır, yəni nə? Sinəni açmaq, yəni onun baxışın, görməyin, qabiliyyətin dərinləşdirər, çoxaldar. Əgər yox, əksinə olsa, daralsa, görmə qabiliyyəti, baxış bucağı zəiflədikcən, nə olacaq? Bəzi adamlar var, o qədər zəifləyir, hətta kar olur, kör olur. Nə eşidir, nə görür. Eşitməyən, görməyən adam üçün yol getmək də çətinləşir. Görürsünüz, həyat insana necə çətinləşir?
Çara-çora necə hərəkət eləmək çətinləşir. Bəzi adamlar da var, bu gözləri, zahiri gözləri, qulaqları görüb eşitsələr də, amma batini gözləri, batini qulaqları, batini fəhmləri, qavrama qabiliyyəti çox zəifdir, bəzən də bağlıdır deyə həyat onlar üçün çətinləşir. Məsələn, biri orucluqda ac qalmağa, orucluğa ac qalmaq kimi baxır, deyir, yox, mənlik deyil. Görsən, oruc ona çətin gəldi. Amma Allah insanın baxışını görün nə cür dəyişir. Du'itum fihi ila ziyafətillah. Allahın bəndələri, siz bu ayda, Ramazan ayında Allahın ziyafətinə dəvət olunmusunuz. Yəni, məsələyə ac qalmaq kimi baxma, Allahın qonaqlığı kimi bax. Əgər sən Ramazana aclıq ayı, susuzluq ayı kimi yox, qonaqlıq ayı kimi baxsan, orucluq sənə nə olacaq? Asanlaşacaq. Görürsünüz Allah necə məsələni asanlaşdırır? İnsanın baxışını dəyişir. Baxış dəyişəndə insan dərinləşdi. Tutumu çoxaldı, rahat qəbul edəcək. Bəzi məsələlər var ki, insana çətin gəlir, çünki insan o məsələyə düz baxmır. O məsələni olduğu kimi qavramır. Səthidir, dayaz adamdır, ona görə çətin gəlir. Dərin olsa ona həmin məsələlər ağır da olsa rahat gələcək. İnsan ölümü yoxluq bilir deyə ölüm adı eşidəndə qorxur. Ölümü yoxluq, fanilik bilir deyə onu çətin bilir. Amma ölümü bu dünyadan başqa bir dünyaya köçmək üçün bir körpü bilsə, ki həyat bunu keçəndən sonra orada da davam eləyir, onda nə çətinliyi? Görsən, baxış dəyişəndə, dərinləşəndə ağır-ağır məsələlər, ölüm kimi acı bir həqiqət insan üçün acılığı yavaş-yavaş gedir. Niyə görə acıdır? Çünki insan ona yoxluq kimi baxır. Amma Həzrəti Qasım ona varlıq kimi baxırdı. Ölümə yoxluq kimi baxmırdı. Varlıq kimi baxırdı. Başqa varlıq aləmində, başqa cür alə həyat yaşamaq kimi baxırdı. Ona görə dediydi, əhla minəl əsəl. Ölüm mənim üçün baldan da şirindir.